Dəyərli izləyicilərimiz, bu gün sizə Xırdalan şəhərinin mərkəzində KFC, McDonald's, Contact Home, LC Waikiki, hər şey əlevin altında. Bax burada da gördüyünüz bura Xırdalan şəhəri, deməli Misir Parkıdır. Tam mərkəzdə 2 saylı, 3 saylı, 9 saylı məktəblərin yanında. Sizlərə tam təmirli, hazır köç yaşa kupçalı bir mənzil çəkib təqdim edirəm. Keçək mənzilə doğru. Dəyərli izləyicilərimiz, keçmişik mənzilə doğru. Xırdalanın tam mərkəzində qardaşın sənə bir dənə premium təmir olunmuş mənzil çəkib təqdim edəcək. Kupçalı, tam təmir, hazır köç yaşa. Hər birini salamlayıram Xırdalandan. Evin əsas giriş hissəsindən tanış olaq. Bax, bura giriş hissəsidir. Girdin, hamam sanuzeli burada yerləşir. Hazır təmirli köç yaşa bir mənzildir. Aksesuarlarla təchiz olunub hər biri. Burada yerləşir. Evin yataq otağı geniş, səliqəli yataq otağı var gördüyünüz kimi. Lüstrüdür, pərdəsidir, gizli işıqlardır, hər şey hazırdır. Burada balkon hissəsidir. Göstər qardaşım. Geniş də bir dənə balkonu var. Balkona baxın. Xırdalanın tam mərkəzi, LC Waikiki, McDonald's, Misir Parkı, Köhnə Bazar, Təzə Bazar. Nə axtarsınızsa burada birləşir. Zalına tezdən geri qayıtdıq. Zalın da baş tərəfində bax burada yerləşir evin mətbəx hissəsi. Bax buradan keçdik mətbəxinə. Görürsünüz, bax belə bir təmirli, qəşəng səliqəli mətbəxi var, mətbəx mebeli quraşdırılıb. Satış qiyməti 110 min manatdır. Real alsansa gəlirsən yerində, baxırsan, danışırıq. Mərtəbə isə 8-ci mərtəbədir. Sağ olun.